Saygıdeğer, değerli soydaşlarımız, Eylül'ün 15'i, Bakı'nın kurtuluş günü, özellikle Azerbaycan'ın, fark etmez, Kuzeyli Güneyli, günlerin bir günüydü. Gerçekten Ermeni ve Rus ordusu, başta Binyamin Marşimon ve Andranik Petros olmak üzere, öyle bir Azerbaycan'a bir kanat dururdular, yer yerinden oynamıştı, taş taş üstünde durmamıştı. O dönemde Azerbaycan'ın boynu bükük koyan Ermeniler ve Ruslar. Arkadan kim gelir? Arkadan Enver Paşa. Başbuğ Enver Paşa. Kardeşi Nuri Paşa'nı Bakı'ya gönderir ve amcası Halil Paşa'nı da Güney Azerbaycan'a, bugünkü Urmuz, Salmazxoy. Ancak Ermenileri ülkemizden temizleyen Başbuğ Enver Paşa ve kardeşi Nuri Paşa. Bugün Nuri Paşa'nın şanı ve şerefi için bir sergiye katıldık. Sergide de burada genç yaşlarında olan uşaklarımız, sağ olsunlar, var olsunlar öğrencilerimiz, Nuri Paşa'nın resimlerini. O zaman Türk ordusunun Azerbaycan'a gelmesini bunu ışıklandırmışlar. Onlardan bir ressam Yıldız. Yıldız ne demek? Ulduzdur. Özbekçe yıldız demektir. Birazdan birkaç saniyeden sonra mikrofonu Yıldız'a uzatacağım. Yıldız'ın düşüncelerini, duygusunu alacağım. Hoş gördük Yıldız. Hoş geldim. Çok sağ olun. Size önce... Bugün ne gündür? Önce biz haradayız? Bugün 15 sentyabr. Hatay Sənət Mərkəzindəyik. Bakının qurtuluş günüdür. 1918-ci ildə, illər bundan əvvəl Nuri Paşa və ordusu, Türk İslam ordusu Bakını xilas edib, yalnız Bakında yox, bir çox şəhərləri erməni terrorundan, erməni və rus terrorundan xilas edib və bugün biz Nuri Paşanı xatırlatmaq üçün buradayıq. Demək istəyirəm ki, ümumiyyətlə Nuri Paşa haqqında sizə biraz danışmaq istəyərdim. Danışın, danışın. Gözəl bir yapıtınız, gözəl bir əsəriniz vardır, gözəl bir çizim vardır. Çox gözəl. Nuri Paşanı belə çox gözəl, belə görkəmli çizdiniz. Çox sağ olun. Nuri Paşa, deməli, birinci olaraq demək istəyirəm ki, Ənvər Paşa, Nuri Paşanın qardaşı Türk İslam ordusunu yönəldib və Nuri Paşanı Bakıya göndərib. Nuri Paşa da Türk İslam ordusunda leytinant olub və Halil Paşa da, yəni ki, demək olar ki, ailəcəsinə Azərbaycanın bir çox şəhərini xilas ediblər. Və orduda xidmət göstərdikdən sonra Nuri Paşa bildiyim qədərilə sadə bir həyat seçib və hətta eşitdiyimə görə hərbi bir zavod açıb, yəni ki, sırf tüfənglər istehsal olunan bir zavod açıb və orada təəssüf ki, partlayış nəticəsində rəhmətə gedib. Özellikle Yıldız, siz Nuri Paşa'nı, Enver Paşa'nı çok güzel tanımışsınız, ona göre çizmişsiniz. Siz eserlerinizde, bir eser, yaratıcılık işlerinizde önce oturup bir okuyorsunuz. Neydi? Paşamızı siz önce tanıdınız, sonra çizdiniz, doğru mu? Çünkü sizin anlattıklarınızdan böyle yola çıkırız ki, Nuri Paşa üzerinde çok bilgileriniz var. Ümumiyyətlə, əlbəttə ki, Nuri Paşayı tarix dərslərindən tanıyırdım, yəni məktəbdəki keçirilən tarix dərslərindən. Amma sərgi haqqında işləndə sərgi, necə deyim, diqqətimi cəlb etdi. Ona görə oturdum, araşdırdım, məlumat tapdım. Nuri Paşanın bioqrafiyası, onun hərbi həyatı və s. və s. Və əlbəttə ki, görsənir ki, yəni ki, o dövrün binaları, o dövrün həyat tərzi də bu... İşimdə ümid edirəm ki, göstərə bilmişəmdir. Çox sağ olun, var olun. Yenə də buradan soydaşlarımıza, Türk dünyasına, Türkiyədə olan dildaşlarımıza, soydaşlarımıza onlara nə demək istərsiniz? Bilirsiniz ki, Ənvər Paşa, Nuri Paşa, bunlar Anadolu'dan gelmişler, Türkiye'den gelmişler. Ancak bunlar bugün bizim göz bebeğimizdir. Bunlar bizim paşamızdır. Gerçekten onların anıları bol olsa. Buradan ne demek istersin?
Buradan ümumiyyətlə demək istəyirəm ki, Türk xalqına təşəkkür edirəm ki, həmişə bizə qardaşlıq ediblər və ümumiyyətlə başqa insanlar deyəndə ki, Türkiyə, yəni ki, xarici bir ölkədir. Mən elə deyə bilmərəm, çünki Türkiyə və Azərbaycanın qardaşlığı, onların münasibəti elə yaxındır ki, yəni qardaş dövlətdir və uğurlar arzulayıram Türk dövlətinə, Türk xalqına. Onlara təşəkkür edirəm bir daha. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bugün Eylülün 15-i Bakının, yalnız Azərbaycanın qurtuluş günüdür. Gerçəkdən Ənvər Paşa başda olmaq üzrə. Ənvər Paşa yalnız Azərbaycanın qızıl səhvəsində başbuğumuz və qırmızı çizgimizdir. Paşam, başbuğum, izninizdəyiz. Azərbaycan türkləri heç bir zaman sizi unutmayacaq. Heç bir zamanda siz Azərbaycanın qızıl səhvəsində silinməyəcəksiniz. Saygılarımı, sevgilərimi sunarım. ANTV aparıcısı Elyaz Yekənli. Əsən qalın. Saygıdəyər, dəyərli izləyicilərimiz, bugün biz Xətaiyə gəldik. Xətaiyədə burada bir sərgi vardı. Sərgidə katılımcılarımız gənclərimizdir. Gənc yaşda uşaqlardır. Bugün Eylülün 15-i. 15-i nə deməkdir? Bakının qurtuluşudur. Bakının qurtuluşu üçün Ənvər Paşa başda olmaq üzərə və qardaşı Nuru Paşa və əmisi Xəlil Paşa. Gerçəkdən bunların anıları bol olsun. O dönəmlərdə Azərbaycan quzeyi və güneyi işqal altındadır, tapdaq altındadır. Yalnız Ənvər Paşa başda olmaq üzərə ailə cəsinə və onun arxasında Türk ordusu Azərbaycana gəlir. O qırmızı lalələr belə. Bugün bu sərgiyə gəldi. Sərgini yönətən, sərgini quran dəyərli bir soydaşımız var. Sizi tanıyalım. Salam, Kəmalə Cəfərzadə, Komart İncəsənət Qaleriyasının direktoru. Bugün biz sizinlə belə gözəl bir sərgidə toplaşmışıq. Sizin də dediyiniz kimi uşaqlarımızla birgə Qafqaz İslam Ordusunun yaranması və Bakının fatihi Nuru Paşa haqqında rəsimlərimizi təqdim etmişik. Rəsimlərdə çalışmışıq ki, Nuru Paşanın zəfəri, onun ordusunun gücünü göstərə bilək. Uşaqların müharibə olmasın, sülh şəraitində yaşaması, Azərbaycan və Türkiyənin birlikdə qardaşlığı, onların birlikdə dostluğunu bu rəsimlər vasitəsilə göstərə bilək. Rəsimlər müxtəlif üslublarda işlənib, istər klassik, istər sürrealizm üslubunda və burada 8 yaşından 17 yaşına kimi tələbələrimiz qatılıb işləyiblər. Və özəlliklə bu Nuru Paşanın rəsimini çizən bir Yıldız İbrahimova. Bəli. Yıldız bizdə Komart İncəsənət Qaleriyasında məşğul olur və onu da deyim ki, Yıldız bu il çox yüksək balla, 10 balla Azərbaycan Memarlıq və İnşaat Universitetinin tələbə adını qazanıb memar üzrə. Amma gördüyünüz kimi çox gözəl rəsimlər də çəkir. Bu rəsimində o Nuru Paşanın əzəmətini göstərmək istəyir, portreti ilə. Onun ordusunun, onun gücünü göstərmək istəyir və əlbəttə ki, arxa fonda. Bəli. Geyimində və əlbəttə ki, arxa fonda da Bakının əsas timsalları olan neft, bizim dənizimiz, neft mədənlərimiz və içəri şəhərimizi göstərmək istəyir. Belə bir kompozisiya yaradıb. Çox sağ olun, var olun. Təşəkkür edirəm. Uğurlarınız bol olsun. Gerçəkdən gənclərimizi, bu uşaqlarımızı yönətirsiniz. Gerçəkdən gözəl sənətlər ölkəni ayaq üstündə tutan böyük bir etmənlərdən və faktorlardan birisidir. Çox sağ olun, sizin əməyinizə sağlıq, ürəyinizə sağlıq. Gerçəkdən uğurlarınız bol olsun. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Dəyərli soydaşlarımız, Eylülün 15-i, Bakının qurtuluş günü. Bunu unutmayacağıq. Başda Ənvər Paşa olmaq üzərə və qardaşı Nuru Paşa və əmisi Xəlil Paşa və onun arxasında Türk ordusu. Bunlar Azərbaycana gəlir, fərq etməz Azərbaycanın quzeyinə də və güneyinə də. Bugün bizi rusların və ermənilərin tapdaq altında qurtaran bir Azərbaycanın çağdaş tarixinin qızıl səhvəsində
Ənvər Paşa başda olmaq üzərə. Heç bir zaman unutmayacağıq. Saygılarımı, sevgilerimi sunarım. An TV aparıcısı Elyaz Yekənli. Əsən kalın. Arif müəllim, çox təşəkkür edirəm ki, bizi bu itimatı doğrultuq, bilmirəm nə dərəcədə. Amma ümumiyyətlə bu sərgi haqqında əlbəttə ki, dəyərli qonaqlarımız çox söz dedi. Mən qısa eləyəcəm, sadəcə uşaqlarla işlənmək prosesi haqqında bir-iki kəlmə demək istərdim. Dedilən kimi uşaqlar kiçik yaş qrupu, orta və böyük yaş qrupu üzrə seçim edildi. Əlbəttə ki, biz bu sərgini işləyən zaman bilirsiniz ki, balaca niyə fəsli idi, amma istirahət idi. Amma biz çalışdıq ki, uşaqları, burada olanları cəlb edək və deyim sizə ki, burada olan bütün uşaqların hamısı Respublika və beynəlxalq müsabiqələrin laureatlarıdır. Onlar dəfələrdə müxtəlif sərgilərdə, müsabiqələrdə iştirak edib qalib olmuşlar və bizim uşaqlarla sırf bu mövzuda deməli Qafqazistan ordusunun yaranması və Bakının Fatih Nurbaşı haqqında nələr göstərə biləcəyimizi bilirsiniz ki, bir var sözlə, kəlmə ilə danışmaq, bir də var vərəq üzərində köçürmək və mütləq rənglərdən də istifadə etmək. Biz çalışdıq ki, mövzunu müxtəlif əhatəliyək, həm üslub baxımından, həm texnik baxımından. Nə dərəcədə anlıq əlbəttə ki, bunu sizlər qiymətləndirəcəksiniz. Biz çalışdıq ki, hər kəsin öz yaşına uyğun olaraq təqdimatı bu formada edək. Hər birinizə təşəkkür edirəm, çox sağ olun. Rek verir misin? Profesör Arif Hüseyin'e sözü veriyorum. Gözle. Aziz hemkarlar,
8 yaşında da olan ressam benim həmkarım dedi, 18 yaşında da olan. Ona görə mən onları çox həmişə neçə illər onun uşaqlarını işləyirəm, səhvlərlə, hər dəfə onların işlərinə baxanda mənə bir başqa düzəlmə təzə şey çəkməyə öyrənməliyəm onlardan. Ona görə onlara təşəkkür edirəm ki, belə bir sərginin bu günlərdə çox böyük sərgidir, böyüklər eləməyən sərgidir, bu uşaqlar edədilər. Ona görə mən bu gün hamısına təşəkkür edirəm, təbrik edirəm və əsas təşəkkür edirəm onların valideynlərinə. Çünki bir adam uşaq gedib evdə bir şeyini çəkəndə əlində vurur, matik eləm olur, divana çəkildi elə. Hatta siz hamısı kömək eləmişsiniz, bu qəsərdən olsun. Mən təbrik edirəm və bu gün bizim bir növrəli ismatı müəllifin dəvət eləmək istəyirəm. Özdə bu yıl o Ali Məktəbə qabul oldu. Onu da deyib sizə, təbrik edirəm. Ali Məktəbə qabul oldu. Bu da deyib, 3 səhvini yıldır. Sizin yaptınız değil mi bu? Elinizə sağlık, çok güzel oldu. Çok teşekkür ederim. En esasında birinci burada bu əsasdır. İndi diplomları verir. Yarış deyil, bu sərgidir və biz fikirləşdik ki, bu sərgidən bütün müəlliflərə bir xatirə qalmalıdır. Xatirə burada nədir? Sizin baxışlarınızla xatirədir. Burada sözlərin boş sözlərlə xatirədir. Burada, baxı bir burada, burada bütün bunlardan da əlavə biz istədik bir kipon, hər kəsə bir kipon təqdirdir. Və bütün iştirakçıları, mən adım çəkdikcə zəhmət olmasın. Məryəm Cəfərzadə, Qafqaz İslam Ordusunun Bakının işğaldan azad etməsinə həsr olunmuş rəsmi sərgisi də fəal iştirakına qalır. Bax, sol. Gəl bir şəkil çəkdirəsən də, xatirə şəkli. Sən burada da hamısı qabaqlar. Birinci oldun. 8 yaşında ki rəsmi. 8 yaşında. Gələcəyim, inanıram ki, rəssamı olsun. Mən indi bu diplomlarda adlarını çəkdiyim insanlara xayiş edirəm, yaxınlaşın. Bu diplomları sizə bizim hörmətli burada ziyalarımız təqdim edəcək bir-bir. Deməli, Kədicə Abdullah yaxınlaşsın, zəhmət olmasa. Şəkil, yanlış edəsiniz. Elə ki, mikrofon oyanda, mikrofon mani olmaz. Mikrofon qoyun. Ehtimal məlum. Gəlin. Rauf Aslanova təqdim edirəm. Onun təqdim edəcək diplomu Azərbaycan Beynəlxalq Əlaqələr Mərkəzinin prezidentinin müavini. Sədiyyət mənim. Şair. Həm də şair. Rauf Aslanova. Sema İmanova. Yenə Professor Bakı Slavyan Universitetinin professoru Telman Bəyli təqdim edir. Fatimə Bağırova xahiş edirəm yaxınlaşsın. Fatimə Bağırova. Vaqif müəllim bunu təqdim edəcək. Tunar Rəşidli yaxınlaşsın. Tunar Rəşidli. Tunar Rəşidli yaxınlaşsın. Sənin bu diplomu Halvəşdəmək, Profesör Adıksiyyə Bizim bütün bu sərginin buradakı biz hamımız varıq və bizdən başqa bu gözəl işlər var. Bu gözəl işlərdən başqa duvarda görün nə qədər işlər var.
bu yerin de rehberi kimdir? Zahid Bey. Zahid Əvəzov. Sağ olsun. Ləman xanım Vəkilova zəhmət çəksin. Ona da Zahid müəllim bu təbrikləri təqdim edir. Alsu Gülümcanlı. Gel de bunu konuşalım. Bak da o. Üzüm çöreği de çekiyor. Bakılsın tarife çıkıyor senden. Sevda Xəlilov. Fəridə Tinayeva, zəhmət çəksin, gəlsin. Aliye Gülümcanlı. Aliyenin 9 yaşı. Diplomunuzu çevirin. Diplomunuzu çevirin. Bak bile, çekin. Ben de 19 yaşım. Sağ ol. Mədinə Bağırov. Mədinə. Ben ne yaşım var Mədinə? Səhkiz, maşallah. Qoy olsun bir günlərin birində #8. Arif müəllim burada istəyir, bizim qonağımız var, onu dəvət edəsin. Kibriz Respublikasının nümayəndəsi Can Əfəndi, öz adını özüm deyirəm. Özüm deyirəm. Kibriz Respublikası, Eğitim Kültür Adresi, Teyfi Duvar. Bunun adı ne? Leyli Musayev. Leyli Musayeva. Al görsen. Teşekkür ederim. Ayla Daşdəmirova. Gəl. Ayla xanım, sən də gəl. Toplaş olasan. Sənin fikrin var rəssamın gələcəyində? Bax, gələcəyin rəssamı. Mən indidən sifariş verirəm sənə. Yaxşı mı? Cavablar var. Təşəkkür edirəm. Biz diplomlarımızı təqdim etdik. Hamınıza böyük yaradıcılıq uğurları, şəxsi həyatımızda xoşbəxtlik arzu edirəm. Amma bu gün Azərbaycan-Türkiyə cəmiyyətinin iki də təşəkkürnaməsi var. Mən istəyirəm sizin iştirakinizlə o təşəkkürnamələri də sahiblərinə çatdırmaq. Bu təşəkkürnamənin biri Kamart İncəsənət Qaleriyasının rəhbəri Kəmalə xanım var. Buyursun Kəmalə xanım. Kəmalə xanım dedim ki, çox xeyirxah işlə məşğuldur. Bu uşaqlar gələcəkdə yenə rəssam ola da bilərlər, olamaya da bilərlər. Amma onların zövqü daha incə olacaq. Sənətə sevgisi daha böyük olur. Təşəkkür edirəm. Mübarək. Bugün de bizim bir təşəkkürnaməmiz var. Bu bütün ömrünü faydalı əməklə məşğul olan, yaradıcı əməklə məşğul olan, hələ gənc yaşlarında buradan Baykal Amur magistralına gedib buradakı insanların həyatı ilə, şəxslərini ilə görüşüb, onların şəkillərini, fəaliyyətini əbədiləşdirən, çox böyük rəssam, Azərbaycanın xalq rəssamı, gənc rəssamların yetişməsində çox böyük xidməti olan Professor Arif Hüseynov. Bu arada bizim təşəkkürümüz var və mən bu təşəkkürü hörmətli Yasin müəllimə təqdim edirəm. Buyurun. Arif müəllimin haqqında iki kəlmə deməsən güc çıxmaz. 30 ilə yaxındır ki, biz Arif müəlliminə bir yerdəyik, bir yerdə çalışırıq. Arif müəllim həm rəssam kimi, çox böyük bir rəssamdır. Həm də insan kimi çox böyük bir insan.
Tarık müəllim bizim əziz dostumuz Ehtivar Babayev qeyd elədi. Tarık müəllim gün doğandan gün batana qədər bütün dünyanı gəzmiş, oradan əsər yazmış, çəkmiş, əsər yaratmış bir tarixi şəxsiyyət. Və Allahdan ona arz edirəm ki, istədiyi ömrü versin. Elə bu istedadır, o bizi sevindirsin və bizim canlı, bu incə sənətdə canlı demək insanımızdır. Elə öz sağlığında, yaxşı mənada deyirəm, elə özünün də bu yaratdığı gözəl əsərlərlə o özünün heykəli yaradır. Var mənim, mən sizi bağırma basıram, mən sizi bütün o böyük kollektivimiz adından təbrik edirəm. Və sizə xoşbaxtlıq arzulayım. Hər cəhət, həm ailə, həm yaradıcılıq, həm həyat. Çox şükür sizə. Mən bir də bütün diplomaları hamısını əvvəla bütün Azərbaycan Türk cəmiyyətinin sədri adında ilk tədbirdir bu. İnşallah gələcəkdə çox böyük tədbirdir, yaxşı tədbirdir. Özə yaxşı vaxtındadır. Hər kim sağ olsun. Ona görə mən istəyirəm can sağlayasın və bu təşkilatın ilk tədbiri olmayacaq. Axarma olursa yeni-yeni sahələr işləyəcəyik. İnşallah sizin köməkliyinizlə hamısınız. Sağ olun. Çox sağ olun. Hər kim sağ olun. Kamerayan rəhbər də çox sağ olsun. Təşəkkür edirəm, istəyirəm və etibar mənim cəhəzənizdə çox istəyirəm ki, bütün uşaqları buna dəvət edər, bir sırt çıxartmaq, bütün onlarla birlikdə bir xatirə rəsmə. Valideynlər yoxdur şu anda. Uşaqlar zəhmət olsun. Uşaqlar diplomları ilə gəlsin. Həmrünün səhidiyyə, namaz edilməyə. Əsər məlimlərini xatirə şəkkür etmək üçün onları. Bu sırasıyla, bütün dürlərə ölkə qatirə üçün onları. Mən balacalar qabağa gəlsin. Siz burada durun. Hamı burada 15 nəfər burdadır. Hə. 15 nəfər. 15 nəfər burdadır. Kənarda uşaq da olmadı. Siz bizdən gəlirsiniz. Hamılarda keçir valideynlər, fotoqraf valideynlər. Hamımız arxaya keçək. Mən zəhmət olur, sağlıq edirəm. Fotoqraf valideynlər, çəkin sonra bizə gəlin. Rəsmən. Fotoqraf valideynlər, çəkin sonra bizə gəlin. Xahiş edirəm, qalınız. Çəkin, hamı girsin. Hamı girsin. Hamı girsin. Nədən önü qoy, fotoqraf valideynlər bitirsin, işləyik, sonra biz